Əziz Davran televiziya kanalının izləyiciləri, son zamanlar bələdiyyələrə aparılan işlər, icra hakimiyyətlərinin qabağına məqsəd götürmüşdür. Bu anlarla Abşeron icra hakimiyyətini xanım İradə Gülməmmadovun apardığı qurucu işlərində də bələdiyyələrə yan ötürməmiş. Yeni seçilmiş bələdiyyələr artıq qarşıda götürdüyü ötəkləri rəhər icra hakimiyyətlərində və vətəndaşların marağından suallara cavab tapmaq üçün bu amalla da biz rayon bələdiyyələrini gəzdik və bələdiyyələrin sədrləri vətəndaşın necə qəbul edilməsində, istirahatın necə aparılmasında və bilgi problemi aradan qaldırılması, vətəndaşlar bilgi arayırlar. Böyük vətən şəhid ailələrinin vaxtının qəbul edilməsi nəslin nəsillinin və demək olar ki, əsas işin meyarıdır. Bu amalla da biz də həmin bələdiyyələrin doğrudan bələdiyyə sədrlərinə kimi işlə görülməsi, canlı şahid olmaq üçün Fatmaya bələdiyyəsinə yaxınlaşır. Bələdiyyənin sədri nəsillə görüşü bu haqda müsahibə alır. Xahiş edirəm, təqdim edəsiniz. Fatma Bələdiyyəsinin sədri Nəsir Nəsirli. Çox sağ olun dəyərləndirdiyinizə görə. Biz Fatma Bələdiyyəsi olaraq seçildiyimiz gündən indiyə qədər qarşımıza qoyduğumuz məqsədlərə çatmağa həmişə daim səy göstəririk. Ölkəmizdə gedən abadlıq quruculuq işlərinə təkən olaraq biz də öz növbəmizdə, kəndimizdə, qəsəbəmizdə sosial problemlərin həlli uğrunda çalışırıq. Hal-hazırda qarşımızda duran vəzifələrdən əsası cəmaatımızın, sakinlərimizin problemləridir. Hansı ki, marşrut xəttidir, su kanalizasiya sistemidir. Onları tezliklə aradan qaldıracaq, həmin problemlər olmayacaq. Sakinlərimizi vaxtı-vaxtında qəbul edirik. Tövsiyələrini, iradlarını, təkliflərini qəbul edirik və onlara yaxından köməkliyi göstəririk. Hal-hazırda ətraf küçələrimizi Cəlil Cavadov küçəsində və digər küçələrdə yol təmirinə başlamışıq. Demək olar ki, hal-hazırda bələdiyyənin çiyninə düşən vəzifələrdən bu yol mərkəzi yolları və kənd daxili yolların təmirinə böyük ehtiyac vardır. Düzdür, hal-hazırda bizim vəsaitimiz o qədər də olmasa da müəyyən qədər çalışırıq ki, heç olmasa qırmadaş, karbonat, şlak kimi vasitələrlə biz yollarımızı abadlaşdıraq, təmir eləyək. Və bu biçimdə bizim işlərimiz çoxdur. Hal-hazırda məişət tullantılarının daşınması ilə bağlı bizdə böyük bir belə deyək, çox çətin bir vəziyyətdə düşmüşdü kəndimiz. Tullantıları bərbad halda yığıb çox çətinliklə daşınmasını necə deyərlər, çatdıra bilmirdilər. Ona görə biz maşını ayırmışıq və yeni bir üsulla, yeni bir qaydada məişət tullantılarını kəndimizdən yığılaraq, qapılardan yığılaraq Balaxanı Poligonuna daşınmasın. Balaxanı poligonuna daşıdırır. İnşallah bundan sonra o belə deyək, artıq bu barədə bir çətinliyimiz olmayacaq. Nəsrin müəllim, bəs vergilərin yayı ilə vətəndaşlarına müraciət etmək istədiyiniz, doğrudanmı və bələdiyyələrə verilən vergilərin vaxtı-vaxtının verilməsini televizyon bir kanalının vasitəsilə demək istərdiniz? Bələdiyyənin büdcəsi bələdiyyə üçün olduqca vacib bir məsələlərdən biridir. Vergilərin yığılması nəzərimizdən qaçmır. Gücümüzü bələdiyyədə hal-hazırda Bu istiqamətə bəli, o istiqamətə yönəlmişik. Hal-hazırda vergilərin yığılmasında yeni metoddan istifadə edirik. Hal-hazırda kənarda qalan
vergi ödəyicilərini də cəlb eləmişik. İnşallah bu ilin sonuna qədər bələdiyyənin vergisini normal halda yığılmasını təmin edəcək. Və vergilərin yığılması da bizə bələdiyyənin formalaşmasında, bələdiyyənin büdcəsinin formalaşmasında böyük kömək olacaq. Mühüm amillərdən biri olacaq. Bəli, bəli. Bəs böyük vətən müharibə və şəhid ailələrin qəbul edilməsində Rəni İcra Hakimiyyətinin demək olar ki, əsasız xətlərdən biri. Sizcə, yəni bu missiya ilə doğrumu böyük vətən müharibəsinin şəhid və böyük müharibə vəkilərinin vaxtının qəbul edilməsi, kimsə şəhidlərə bayram sovqatları verilməsi, siz demək olar planınızda var mı bu? Bəli, əlbəttə. O məsələlər hər birimizin, bir Azərbaycanlı kimi, Respublikamızın hər bir icra nümayəndəsinə, hər bir bələdiyyəsinə aiddir. Onları biz vaxt-vaxtında qəbul etməliyik. Onların müraciətlərini dəqiq, qərəzsiz həll etməliyik. Bizim borcumuzdur. Onlar bizim üçün canlarından keçiblər. Onlara hər an qəlbimizdə yer var. Və bu sahədə bildirmək istəyirik ki, bizim hal-hazırda iki şəhidimiz var. Baxmay kəndinin şəhidlərini biz uca tuturuq. Hal-hazırda şəhidin məzarı ilə bağlı böyük bir planımız var. İnşallah onun təmir olunmasını həyata keçiririk. Bu yaxınlarda onu tam təmir edib, necə deyirlər? Fürsətdən istifadə bizim kanalımız vasitəsilə Rəni İcra Hakimiyyətinin başını və vətəndaşa nə demək istərdiniz? Fürsətdən istifadə edib Rəni İcra Hakimiyyəti başçısı İradə xanımla buradan təşəkkürümüzü bildiririk. Hər an bizi qəbul edib, hər an rəy və təkliflərimizi dinləyir və vaxtı-vaxtında nəticə çıxartmağa adət konumda yönəldirilir. Əlbəttə, əlbəttə. Biz Aradıq xanımdan çox razıyıq. Allah Teala ondan razı olsun. Hər bir əməlimizi, hər bir addımımızı yalnız uğura doğratırıq. Və bu yolda heç vaxt öz əməyimizi əsirgəməyəcəyik. Bu gün artıq nümunəvilər bələdiyyələrin sırasında startdır, artıq bir olaraq yenicə start götürmüşsünüz və sizin də bu mükafatlandırma mərasimi adını salınıb. Bu mükafat alandan sonra daha ruhdan düşməmək üçün çalışırsınız, bundan sonra daha əzmkarlıqla çalışırsınız. Əlbəttə, hər bir insan öz üzərində işləməlidir. Biz də bu yolda öz üzərimizdə daha çalışırıq ki, hər zaman necə deyərlər? Verilən qiymət dəyərləndirsiniz. Bəli, hər zaman öz üzərimizə düşən tapşırığı, göstərişləri layiqincə yerinə yetirək. Ümidvaram ki, etimadını doğrultacaq. Xalqımızın, cəmaatımızın, sakinlərimizin etimadını doğrultacaq. Və bu yolda da əlimizdən çox sağ olun, maraqlı müsahibə üçün sizə təşəkkürümü bildirirəm. Biz də sizə və mükafatlandırmaya, sizə göstərən qayğılara görə Rəni İcra Hakimiyyətinə və Fatmayın Bələdiyyəsinə bir daha minnətdarım. Bildirik ki, nə yaxşı ki, artdı bunlar əvvəlki metodlara son qoyub yeni bələdiyyə sədrinə öz problemlərini vaxtında dəf etmiş olacaqlar. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun.